Bu video Süleyman Ələsgərovun tezlərinə həsr olunub. Burada birinci sual: Süleyman Əyyuboğlu Ələsgərovun həyat və yaradıcılığı neçənci illəri əhatə edir? Cavablarda var: 1922-95, 33-18-ci il, 1924-2000-ci il, 1930-2001-ci il. Bu da cavab C variantıdır. 1924-2000-ci il. Aşağıdakı variantlardan biri düzgün deyil. Süleyman Ələsgərov Azərbaycan SSR xalq artisti fəxri adına layiq görülüb 1974-cü ildə. Bunun qabağına plus qoyuruq, variantı da çıxırıq. Üzeyir Hacıbəyli adına Azərbaycan SSR dövlət mükafatına layiq görülüb 1967-ci ildə. Bu da doğrudur və bu variantı da biz çıxırıq. Şöhrət ordeninə layiq görülüb 1990-cı ildə. Şərəf ordeninə layiq görülüb 1959-cu ildə. Bu da doğrudur. Plus qoyuruq və çıxırıq bu variantı. Burada olmalı idi 1999-cu il. Bu doğru variantdır. İşarə edirik biz bunu. Süleyman Ələsgərova aid olmayan fikir hansı variantda verilmişdir? Bəstəkar ilk musiqi təhsilini Şuşa Musiqi Məktəbində tar sinifində almışdır. Burada bu variantı çıxırıq çünki doğrudur. Musiqi təhsilini Azərbaycan Dövlət Konservatoriyasında davam etdirmişdir. Bu variantı doğrudur. Ona görə çıxırıq bu variantı da. Bəstəkar konservatoriyada pedaqoq Zeydmanın sinifini fərqlənmə diplomu ilə bitirmişdir. Bu da doğrudur. Çıxırıq və sonuncu variant Azərbaycan Dövlət Konservatoriyasına 1930-cu ildə daxil olmuşdu. Bu doğru deyil. Çıxırıq. Bəli. 43-cü ildə daxil olmuşdu. Süleyman Ələsgərov aşağıda verilmiş əsərlərdən birini Böyük Vətən müharibəsi illərində yazmamışdır. Bu deməli ki Milyonçunun Dilənçi Oğlu variantında verilib. B variantında Xatirə, C variantında Məhəbbət Gülü, D variantında Gözləyirəm. Burada cavab A variantıdır. Nəyə görə? Bunları çıxaq. Çünki bu əsər 1966-cı ildə yazılıb. Yəni Vətən müharibəsi illərində yazılmayıb. Süleyman Ələsgərov neçənci illərdə Azərbaycan Dövlət Konservatoriyasında oxuyub təhsil almışdır? 43-cü il, 48-ci illərdə. Süleyman Ələsgərovun fəaliyyəti haqqında tarixlərdən biri düzgün verilməyi bu hansı variantdır? Azərbaycan Dövlət Musiqili Komediya Teatrının baş dirijoru, musiqi hissə müdürü neçənci illərdə çalışmışdır? Burada yazılıb 1944-1968-ci illər. Burada cavab olmalı idi 1944-1948-ci il. 1944-1948-ci il. Burada artıq cavab A variantıdır. Digərlərinə də baxaq. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyası mahnı və rəqs ansamblının bədii rəhbəri kimi çalışıb 1944-51-ci illərdə. Asəf Zeynal adına Bakı Musiqi Texnikumunun direktoru çalışıb 52-54-cü illərdə. Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Konservatoriyasında xalq musiqisi, xalq çalğı alətləri kafedrasının müdiri professoru kimi çalışıb 1971-98-ci illərdə. Süleyman Ələsgərovun yaradıcılığında hansı janr əsas yer tuturdu? Bu operetta janrı idi. Məhəbbət Gülü, Ulduz, Özümüz Bilərik. Süleyman Ələsgərov bu əsərləri hansı janrda yazmışdır? Bu əsərləri variantlarda var: simfonik poema, operetta, simfonik muğam və kantata. Cavab B variantıdır. Olmadı elə, oldu belə. Milyonçunun Dilənçi Oğlu. Hardasan ey subaylıq. Həmişə xanım, subaylardan görəsiz, gürültülü məhəbbət. Süleyman Ələsgərov bu əsərləri
hansı janrda yazmışdır? Variantlarda var. A variantı kantata, B variantı vokal simfonik poema, C variantı suita, D variantı operetta. Bu əsərlər operetta janrında yazılıb. Süleyman Ələsgərovun yazdığı operaları göstərin. Bu operalara baxaq. A variantı Leyli və Məcnun Koroğlu, bu deyil. Xosrov və Şirin Nərgiz, bu da deyil. Vətən və Zəriflik, bu operalarda deyil. Bahadır və Sona, Solğun Çiçəklər, variant D variantıdır. Süleyman Ələsgərov hansı muğam əsasında eyni adlı simfonik muğam yazmışdır? Bu Rast, Şur burada verilib. Bayatı Şiraz və Cahərgah variantları verilib. Cavab Bayatı Şiraz simfonik muğamıdır. Süleyman Ələsgərov neçənci ildə Çingiz Yıldırım vokal simfonik poemasını yazmışdır? Cavab C variantıdır. 1974-cü ildə. Süleyman Ələsgərov neçə tar konserti yazmışdır? C variantı. Verilmiş əsərlərdən biri Süleyman Ələsgərov əsərlərdən birini Süleyman Ələsgərov yazmamışdır. Tarantella, Ceyran, Rəqs Takata, Aşıqvari. Cavab B variantıdır. Süleyman Ələsgərov poema Rapsodiya adlı əsərini hansı alət üçün yazmışdır? Qanun aləti üçün yazmışdı. Bahadır və Sona haqqında verilmiş fikirlərdən biri düzgün deyildir. Opera libretto müəllifi Qurbanov olmuşdur. Bu səhv variantdır. Yəni bu variant olmalıdır. Digərlərinə də baxaq. Bəstəkar operanı Nəriman Nərimanova məxsus eyni adlı faciə piyesi əsasını yazmışdı. 1962-ci ildə Azərbaycan Dövlət Opera və Balet səhnəsində müvəffəqiyyətlə tamaşaya qoyulub və opera Bahadır və Sonanın sevgi hekayəsindən bəhs edir. Solğun Çiçəklər operası neçənci ildə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının səhnəsində tamaşaya qoyulmuşdur? Cavablarda 1997, 99, 2000-ci il və 2002-ci illər var. Cavab A variantıdır. Solğun Çiçəklər hansı dramaturqun drama əsasında yazılıb? Cəfər Cabbarlına. Süleyman Ələsgərov neçənci ildə Milyonçunun Dilənçi oğlu operettasına görə Üzeyir Hacıbəyli adına Respublika mükafatına layiq görülmüşdür? 1967-ci ildə. Solğun Çiçəklər operası neçənci ildə Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrında tamaşaya qoyulmuşdur? 1997-ci ildə. Bu qədər.